Avtobusların dayanacaqdan kənar saxlaması paytaxt Bakının ciddi problemlərindən biridir. Bəzi hallarda isə sürücülər dayanacağa girmir və ikinci cərgədə dayanaraq sərnişinləri düşürür. Təbii ki, bəzən avtobus sürücüləri buna məcbur olurlar. Çünki dayanacaqları zəbt edən digər avtomobillər buna imkan vermir. Lakin Yasamal rayonu Parlament prospektində 7-ci sinif şagirdinin avtomobilin vurması məhz avtobusun ikinci zolaqda dayanaraq sərnişinləri düşürməsi idi. Maraqlıdır ki, qeyd olunan ərazidə avtobuslar nədənsə dayanacağa daxil olmaq istəmir. İhtimal olunur ki, tələsən sürücülər buna əlavə vaxt itkisi hesab edirlər ki, nəticədə insanlar həyatlarını itirir. Məsələ ilə bağlı Avtosferaz açıqlama verən Bakubas MMC-nin rəsmisi Rüstəm Cəfərov bildirib ki, avtobusların dayanacaqdan kənarda saxlaması ilə bağlı müntəzəm tədbirlər görülür. Məlumat üçün bildirmək istəyirəm ki, Bakubas Məhdud Məsuliyyətli Cəmiyyətinin balansında olan avtobusların müntəzəm marşrut xətləri üzrə hərəkətinin izlənilməsi üçün onlayn sistem mövcuddur. Həmin bu sistem vasitəsilə sürücülərin hərəkətləri, avtobusların hərəkət istiqamətləri və eyni zamanda duracağa daxil olub-olmamaları izlənilir. İzləmə zamanı hər hansı bir avtobus sürücüsünün duracağa daxil olmaması aşkarlanarsa bu tərəfimizdən araşdırılır və burada sürücünün günahı aşkara çıxarıldığı təqdirdə sürücü barəsində Azərbaycan Respublikasının əmək qanunvericisinə uyğun olaraq iltizam tədbirləri görülür. Qeyd etmək istəyirəm ki, hal-hazırda avtobus sürücüləri duracağa daxil olmamağının bir çox səbəbləri var. Hansı ki, bu səbəblər sürücüdən asılı deyil, qeyri-ixtiyari şəkildə həyata keçirilir. Bunlardan da ən əsası qanunsuz parklanma, bir də ki, həmin o duracaqlarda yaşıllaşdırma idarəsi tərəfindən ağacların zamanında budanmamasıdır. Qeyd edək ki, İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsinə əsasən, dayanacaqdan kənarda avtobus saxlayan sürücülər barəsində 100 manat məbləğində cərimə tətbiq olunur. Bundan əlavə sərnişinlərə təhlükə yaradan sürücülər məsuliyyətə cəlb edilə bilər. Nərmin Əkbər, Avtosferaz.